İnsanı yavaş yavaş öldürən problem, niyə yata bilmirik? Əgər yuxu pozğunluğundan əziyyət çəkirsinizsə, öz başına dərmanlardan istifadə etməyin. Milana Hospitala müraciət edin. Bu xəstəlik insanın fiziki sağlamlığı ilə sıx bağlıdır. Depressiyadan özünə qapanmadan qurtulmaq üçün nə etməliyik? Depressiya xəstələri, panik ataklar, məcburi hallar nevrozu, özünə qapananlar isə Milan Hospitalda həyatımızın dəyərli 10-15 ilini itirmədən müayinə və müalicə dəvət edin. Sinir sistemi xəstəlikləri onurğamızda fəsad yaradırmı? Bel yırtıqlarından, bel infeksiyon xəstəliklərindən və onurğanın digər sinir kökçüyü sıxılmaları problemlərindən danışacağıq. Yaşamaq gözəldir də, mütəxəssislərlə bərabər müzakirəmiz olacaq. Sağlamlığınızla bağlı suallarınıza bizimlə cavab tapın.